Ələhbərov Vüqar Telmanoğlu. 1995-ci ildə Ucar rayonunun Qazyan kəndində dünyaya göz açıb. Atasının anasının ilki olan Vüqar ailənin sevimlisi idi. Sakitliyi ilə, sözə qulaq asmağı ilə, baş aşağılığı ilə ailənin gözünün nuru idi Vüqar. 2001-ci ildə Qazyan kəndinin 2 nömrəli məktəbinin 1-ci sinifinə daxil olub. Orta məktəb illərində sinifin gözü idi. Vüqar sakitliyi, yoldaşlarına və müəllimlərinə hörməti ilə sinifin sevimlisi idi. 2010-cu ildə orta təhsilini natamam başa vuraraq Göyçay Dövlət İdarə Etmə və Texnologiya Kollecinin nəqliyyat vasitələrinin təmiri və servisi üzrə hərbi məktəbə daxil olub əziz şəhidimiz. Hərbi təhsilini müvəffəqiyyətlər ilə başa vuran Vüqar Gizir adını daşımağa nail olur. 2020-ci il sentyabrın 27-sindən başlayan 2-ci Vətən Müharibəsi iştirakçısı olan şəhid Gizir Vüqar Ələkbərov döyüşlərdə yüksək iftixarla vuruşub. Lakin soyuq payız günündə, oktyabr ayının 13-də şəhidlik zirvəsinə ucalır. Oktyabrın 15-də yaşadığı Qazyan kəndində torpağa tapşırılır. Qeyd edim ki, şəhidimiz 4 ay idi ki, nişanlı idi. Özü cənnətli olsa da, bizlərə gözü yaşlı ana və atasını, gül kimi solan nişanlısını yadigar qoyub getdi Vüqar. Allah onun və bütün şəhidlərimizin ailəsinə səbir versin. Şəhidlərimizin ruhu şad olsun. Mən əminəm ki, onların ruhu şaddır. Çünki torpaqlarımız bütövləşdi. Onların qanı yerdə qalmadı. Yerləri cənnət olsun. Əziz şəhidlər, sizin haqqınızı nə qədər çalışsaq, nə qədər rəhmətlər oxusaq da ödəməkdə acizik. Torpağı vətən edənlər və vətəni bütöv edənlər, haqqınızı halal edin.